olurdu ki, Qarabağ alanda məni də alacaq. Haqqında fikirləşmədən sadəcə yenə Salam əleyküm əziz və dəyərli dostlar. Mənə alan olmadı. Mən burdan o eləcəklə Qarabağ alınsın. Məni taq etmişdilər ki, bax. Da ki, mən bu sözü demişəm, indi də bir kimsə paylaşdı. Yenə məni taq etdilər, mənə yazdı. Yox. Bütün həyatını itirən anasının bir planı var idi, istəyi. İdi, cavan idi. Taşqın kimi.